Zəng və qırmızı ölüm, duman və əzim duxan, soyuq bir qış, noxoşluq və ağ ölüm, qəhətlıq və aclıq, mərdumun çoxunun aradan getməsi, qaimin qiyamı və bala qiyamət. Amma bu qaranlıq günlərin axirində ümidin bir parlaq ulduzu ışıldayır və o Qaimad-ı Muhammed əleyhissalamdır. Hədislərdəki şəvahid belə deyirlər ki, bu əsr-i yaxbəndondan və qaimin qiyamından sonra quru yerlər tazaşdan gövərəcək. Resulullah sallallahu aleyhi və səlləm buyurublar, qiyamət olmaz məgər inki mal və sərvət çoxalar və bir kişi zəkatı ilə eşiyə çıxar, vəli heç kim tapanmaz ki, o zəkatı ona pərdaxt eləyər. Və ərəbin yeri çəmənliklar və sulu çaylarla dolar. Təklif açıq və roşəndir. Allahın göndərdiyi hüccəti tanımaq İmam Məhdinin əmrinə qaim, yəni Yəmani əleyhissalamı və ona tabi olmaq, azuqə təhiyyə eləmək, evdə qalmaq o zamanacan ki, o evdə qala, onu yardım eləmək, ona tərəf hərəkət eləmək, hətta sinəxiz buzlar üstündə olmuş olsa.